Tavad? Nē. Mamma iedevē diškalāt. Tavad? Andžos viņi iesam paškā arī ieškalāts vienmēram, tavad? Ay davet. Adam özü yendi, başkalarını da bilirsin. Sen axı belə uşaq deyildin. Qoqo. Moşdur. Ağzına qızım. Ördək kimi eləmsən ağzını, davet. Ay davet. Çıxaltın hamısını yemə, dişlərini ağrıyar. Dişlərini ağrıyar, davet. Moşu. Ay Moşu. Şokoladın yarısını sen ye, yarısını mamiye ver. Yarısını mene ver. Ha? Neniye vereceksin? Mamiye vermeyeceksin, mene vermeyeceksin, neniye vereceksin davul? Neneni bizden çok istiyorsun? Sevda, deyirəm ki, mamaya ver, deyir, nəniyə verəcəm? Evet. Haqlı mısın? Oo. Hadi gidelim, hadi.